Ermənistanda Serj Sarkisyanın istifaya məcbur olmasından sonra onun başçılıq etdiyi Qarabağ klanının 20 illik hakimiyyət erası da sona çatmaq üzrədir. Müxalifət lideri Nikol Paşinyan mayın 1-də parlamentdə baş nazir seçilmək üçün Sarkisyanın hakimiyyətinin qalıqlarına təzyiqlərini davam etdirir. Eyni zamanda Ermənistanda bugünə qədər hakimiyyət məsələsində əsas söz sahibi olan Rusiyanın dəstəyini qazanmağa çalışır. Nəzərə alır ki, Kremlin razılığı olmasa onun baş nazir postunda oturması çətin olacaq. Ötən gün Nikol Paşinyan Rusiya hərbi bazasının yerləşdiyi Gümrü şəhərində izdihamlı miting keçirib və hakimiyyətə gələcəyi tədqiqdə Ermənistanın Avrasiya İttifaqında qalacağını bildirib. Eyni zamanda Nikol Paşinyan deyib ki, onlar Rusiyadan Qarabağ və Ermənistan təhlükəsizliyi məsələsində daha möhkəm təminat tələb edəcəklər. Bakıda yerləşən çox mərtəbəli binada yanğın hadisəsi baş verib. Bu barədə oxucular redaksiyaya video göndəriblər. Görüntülərdən aydın olduğu kimi binanın dam hissəsində tüstülənmə yaranıb. Hazırda yanğın şiddətli şəkildə davam edir və baş vermə səbəbi barəsində məlumat yoxdur. Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadaları hadisə yerinə cəlb ediliblər. Qeyd edək ki, bu binada daha əvvəl də yanğın hadisəsi baş vermişdi. Rusiyalı siyasi şərhçi İrəvanı hədələdi. Nə Amerika, nə də Britaniya İrəvanı xilas etməyəcək. İşğalçı ölkədəki dramatik olaylar sülh və müharibə perspektivinə də aydınlıq gətirəcək. Ermənistanda hakim rejim əleyhinə etirazlar davam edir. Maraqlıdır ki, Qarabağ klanının başçısı Serj Sarkisyanın istefasından sonra antirejim hərəkatı fonunda Rusiya əleyhinə şüarlar da artmağa başlayıb. Söhbət Kremlin ölkədəki hərbi varlığına son qoyulmasından, gümrüdəki rus bazarının çıxarılmasından, Ermənistanın rus NATO-su sayılan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk etməsindən gedir. Ancaq məsələ ondadır ki, Rusiyanın Ermənistanda hərbi mövcudluğu işğalçı ölkənin əsas varlıq və təhlükəsizliyini qarantı sayılır. Onu əvəzləyəcək hər hansı bir başqa xarici amil yoxdur və hələ ki gözə dəymir. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Aparatının İctimai-Siyasi Şöbəsinin müdiri Əli Həsənov Avropa Şurasının Azərbaycana qarşı fəaliyyəti ilə bağlı məqalə yazıb. Qərbdə Azərbaycana qarşı ardıcıl və məqsədyönlü şəkildə fəaliyyət göstərən dairələr, onların nəzarətində olan təşkilatlar və media ölkəmizə keçirilən mühüm tədbirlər ərəfəsində daha da fəallaşır və ciddi cəhdlə həm Azərbaycanı, həm də həmin tədbiri qaralamağa çalışırlar, deyə Əli Həsənov sərt tənqid edib.